biri varmış, biri yokmuş. Sevdiğine sevgi itiraf eden balaca bir kız varmış. Ressam, sevgilimin şeklini gerçek. Sevgilim güzeldi, sen de güzel çek. Nazına çatanda fırçadan el çek. Koy onun nazını, ben özüm çekim. Bunu ile bil, kız değil, oğlan kızsın değil. Bizde tersine de. Salam aleyküm, hoş gördük, necəsiz? Əhval ruhiyyeniz necədir? Mənim əhvalım çox yaxşıdır. Bugünkü günəş kimi mənim də əhval ruhiyyem parlaqdır. Bugün biz Xırdalan şəhərindəyik. Xırdalanın ən gözəl parklarından birindəyik, əziz tamaşaçılar. Və bugün hara gedəcəyik? Təbii ki, Xırdalanda yerləşən Xəzinə Şadlıq Sarayına gedəcəyik. Bildiyimə görə sizin ən məşhur saraylarınızdan, toy məkanlarınızdan biridir. Bugün ona görə də Xırdalan əhli, siz ekranlarımıza yaxın əyləşin. Çünki bugünkü proqram sizin üçün olduqca maraqlı olacaq. Və bugün xəzinəyə getdiyimizə görə elə arzu edirəm ki, sözün həm məcazi, həm də həqiqi mənasında hər kəs öz xəzinəsini tapsın. Mən də gedim öz xəzinəmi tapım. Bunu da öyrənə bilmədim ki. Düşüncələrdən əlaqə saxlayın və unutmayın ki, mən komandamızla bərabər Əliboş toyunuza gəlmirəm. Əlbəttə ki, musiqili və ulduz qonağımızı sizlər üçün hədiyə gətirirəm. Düyün bağı efirdədir. Günü gündən gözəlləşən Xırdalanın dəbdəbəli Şadlıq Sarayı xəzinəyə yol alırıq. Zaten kardeşlik, öz kardeş olduk. Gerçekten bu gelinliği giyme, bu plakanlardan çıkma. Ben size təhvil verildi. Vay, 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 vay. Heh. Gözler, kara gözler, kara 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 gözler. Kara gözler, kara gözler, kaş altında. Bütün bunlar birazdan. Bugün xəzinədə Azərbaycan-Türkiyə dostluğuna söykənən, bu dostluğa nümunə olan bəy gəlinin toyudur. Möhtəşəm sarayda şounu biz yaradacağıq. Siz hələ gördüyünüz nömrələrə zəng etməmisiniz? Telefonu götürün, zəng edin. Gələk toyunuzu şouya çevirək. Deməli, biz artıq Xəzinə Palasının içərisinə daxil olmuşuq. Artıq belə deyək, ayağımı atdığım ilk addımdan bura mənim marağımı və diqqətimi çəkməyə başladı. Sözün əsr mənasında çox maraqlı, çox geniş və rəngarəng bir məkandır. Belə güman edirəm, hələ ki girişində içərisinə də bir baş çəkəcək. Amma ilk öncə bizə lazımdır təbii ki inzibatçı, gözümüz onu axtarır. Haradadır inzibatçımız? Bax, indi mənə çox maraqlıdır, zal haqqında sizdən məlumat alacağım. Zalımız neçə nəfərlikdir, bugünkü məclisimiz neçə nəfərlik qonaq olacaq bugünkü məclisdə. Bu haqda istəyirəm danışaq, amma istəyirəm bu haqda məhz zalımızda danışaq. Mümkündür? Olar, olar. Buyurun, keçək. Tamam.
Bir var danışmaq, bir də var gözlə görmək. Biz görsədirik, siz də gəlin. Öz gözünüzlə bu möhtəşəmliyi görün. Bax, Səxavət bəy, çox xoşuma gəldi. Zal rənglər, belə deyək də, abhava məni artıq özünə çəkməyə başladı. Artıq o toy abhavasını hiss eləyir insan. Neçə nəfərli zaldır bu zal? Bu zalın maksimum qonaq tutumu 300 əşər nəfərliydi. Bəs bugünkü toyun qonaqları nə qədər olacaq? Bugünkü toy 190 nəfərliydi. Bəli. Yəni az adam olacaq. Bəli, bəli, azdır. Mənim diqqətimi bu bəy və gəlin masasında olan belə deyək də, bizim üç rəngli bayrağımız və qardaş ölkənin belə deyək də, bayrağı diqqətimi çəkdi. Elə istəyərdim ki, tamaşaçılarımıza bunun izahını siz verəsiniz. Bugün inşallah bəyimiz bəli, Türk vətəndaşıdır, xalım yenə Azərbaycan vətəndaşıdır. Ona görə də bəylə gəlinin hər ikisinin istəyi ilə. Elə deyək, bayraqlardan artıq hiss eləmək olur ki, bugünkü toy həm də vətənpərvər ruhda keçəcək. İnşallah ki. Bax, Səxavət bəy, bəzən olur ki, bir çox restoranlar bəyə və gəlinə, yəni toy sahibinə müəyyən hədiyyələr edirlər. Maraqlıdır, bugün sizdə belə hədiyyələr olacaqmı? Siz nəyi hədiyyə olaraq verirsiniz? Bizdə ümumiyyətlə bütün toylarda hədiyyələr var, fərqi yoxdur. Hər bir zalımızda qonaqlar üçün var, məsələn, musiqi qrupudur, bizim restoran tərəfindən hədiyyədir, atəş və şanlıqdır, foyədə furşet masasıdır, tortdur, bəy gəlin üçün hazırlanan tortdur, bəli, bəy gəlin maşınıdır. Bir də Səxavət bəy, bax, orada mənim diqqətimi çəkir, uşaqlar üçün xüsusi olaraq bir məkan var, artıq görüntüdən hiss olunur, rəng bərəng, rəngarəng. Bunu da izahını verin bizə. Yəqin ki, bu qonaqlar üçün nəzərdə tutulub, belə deyək də, sizin üstünlüyünüz elə bundan ibarətdir. Bəli, bu toyda olan balaca uşaqları qalxısırıq ora, orada gözətçilər var, xanım var, o nəzarət edir uşaqlara. Maraqlıdır bu toy ərzində necə tənzimlənəcək, onda da bir çəkəcəyik əlbəttə ki. Xanımlar yeni iş başındadır, nə xarqələr yaradırlar amma. Yorulmayasız, ay xanımlar! Oy, baldızıydım o. Qız, sən niyə belə risk eləyirsən? Baldızı axırdan mı verirlər çörək? O məsələni evdə danışarsınız. Gördüyünüz kimi biz xəzinənin mətbəxindəyik. Artıq bizim daimi tamaşaçılarımız bilirlər ki, biz ilk olaraq çəkilişimizə məsələ bax bu soyuq yeməklər, soyuq qəlyanaltılar, salatlar olan məkandan başlayırıq. Baxmayaraq ki, buranın abu-havası sərindir. Buradakı işləyən xanımların ürəkləri istidir. Əsas odur. Necəsiz əziz xanımlar, gözəl xanımlar? Sağ olun. Hoş gəldiniz. Nəyəman utancaqsınız siz? Necə gedir işləriniz? Bax, bugün hansı hazırlıqları görmüşsünüz, hansı salatları hazırlamışsınız? Bugün menyumuzda bizdə nar salatıdır, bir də göbələk salatıdır, bir də paytaxt salatımız var. Sülbiyə xanım, bax, belə deyək də, hər gün səhər tezdən artıq biz bu restoran sistemini bildiyimizə görə deyirik ki, yəqin ki, siz də səhər tezdən gəlirsiniz bura. Çətin olmur ki, sizin üçün? İşimiz geçsin, bizə xoşdur belə işləmək. Bax, onda belə deyək də, evdə özünüzə lazım olanda səhər tezdən oyanırsınız, bax, bu vaxt belə piş-düş eləmək üçün. Yoxsa tənbəli yeriz? Heyr. Tənbəli yeriz. İşə görə məcbur. Gəlirik. Bax, burada bir neçə xanımsınız. Necə yola gedirsiniz bir-birinizlə? Bax, gözəl, mənim qızlarım hamısı yaxşıdır. Mehribandılar bir-birinə. Bu yeməyi düzəltəndə mehribancılığını eləyəndə daha dadlı olur. Daha ləzzətli olur. Ona görə mehribancılığı 100% lazımdır. Bax, xanımlar adətən mətbəxtə olanda, belə deyək, mən elə özümdən də götürəm, düzdür, mən yaşda sizdən həm kiçiyəm, həm də təcrübəm azdır. Amma xanımlar mətbəxtə olanda mütləq yemək bişirəndə, biş-düş eləyəndə mütləqdir ki, zümzümə eləməlidirlər. Maraqlıdır, siz necə zümzümə eləyirsiniz? Bəli, mən bu demək olar kollektivin müğənnisi oluruq. Bax, nə gözəl, onu bir oxuyun. Bax, nə zümzümə eləyirsiniz, Bibican, nə zümzümə eləyirsiniz? Hər şey. Nə zümzümə eləyə bilərik? Muğam biraz ağır mövzudur, amma belə yüngül neyif eləyə bilər? Yox, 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 deyək ki, nə? Türk mahnıları, siz bilir. Mən yox, bu qədəşən səsi var. Nar salatından başqa nə salat olacaq bugün? Göbələk və paytaxt salatı olmalı. Göbələk və paytaxt. Göbələk və paytaxt, bəli. Başqa soyuq yeməklərdən nə olacaq? Asarçı peynirimiz var, kalbasa var, asarçı olar, sonra turşularımız var. Nar salatından sonra, bax, burada göbələk salatı var. O göbələk salatını boş qablara yerləşdirəcəklər xanımlar. Xanımlar, sizin vaxtınızı çox almaq istəmirəm. Uğur olsun sizə, yorulmayaq. Çox
sağ olun. Allah razı olsun. Sağ olun. Teşekkür ederim hamınıza. Cennet meleğim, yüreğim benim. Güzel yaradım, seni uca Rabbim. Cennet meleğim, yüreğim benim. Güzel yaradım, seni uca Rabbim. Bu vağzal ki var ha, çox qəribədir. Həm sevindirir, həm də qəhərləndirir. Burada deyiblər, bir gəlin ağladır bugün vağzalı. O həsrət nəğməsi hicran havası. Bir bəyin ürəyi fərəh bağlayır. Bir qonaq ağlayır, yaman ağlayır. Salam əleyküm, xoş gördün, necəsiniz? Sağ olun, siz nəsiniz? Biz yaxşıyıq, sizi təbrik edirəm, xoşbəxt olasınız. Qoşa qaryasınız, bax bugünkü sevgi nağılının qəhrəmanları sizsiniz. Necə hiss edirsiniz özünüzü? Kardeş ülke dediğimiz Azerbaycan'dan bağımızı daha da kuvvetlendiriyoruz. İnşallah bir ayağımız artık burada. Zaten kardeşlik, öz kardeş olduk buradaki kardeşlerimle, sizlerle. Geldiğiniz için teşekkür ederiz. Sağ olun. Teşekkür ederim. Kardeşliğimiz böyle mübarek olsun diyorum. Uzun ömürlü olsun diyorum. Samire, nece hissedirsen özle? Heyecan var. Çok heyecan var. Normalde böyle gözlemirdim ama gerçekten bu gelinliği giyme, bu plakanlardan çıkmak doğrudur, mesuliyet var idi ama iki kat arttı. Bütün subaylar için olsun. Çok sağ ol, biz de arzu edirik. Harada tanış olmuşsunuz, çok kısa. Biz İravan Teatrı'nda ben işleyirdim, rejissoruydum. Gastrol seferine gittik Türkiye'ye. Orada bizi karşıladılar. Bir balaca mədə rahatsızlığına mənə necə dərman oldusa ilaç oldu işte. Əsl mənasında ilaç oldu. Mən sizi çox saxlamaq istəmirəm. Mübarək olsun deyirəm və bu vağzalı sizin üçün səslənirəm. Buyurun. Köçürsən uzaq, məğrur, həyalı. Gedirsən könlünü verdiyin yerə. Bu idi anamın da fikri xəyalı, bəs niyə kövrəlir o birdən-birə? Ay bravo, bir alqışlarımız gəlsin. Arzu edirəm ki, həyatınız bu şərbət şəlaləsi qədər şirin olsun və fotoqraflarımızdan xahiş edək bu anı əlbəttə ki, tarix olaraq bir lentə alsınlar və elə isə artıq şərbət şəlaləsi masasını yavaş-yavaş götürək. Ona görə ki, inşallah onda subaylara qismən, subayların toyunda və artıq şərbət şəlaləsi masasını götürək yavaş-yavaş, ona görə ki, və dəyərli qonaqlarımız, hər kəs artıq öz yerində əyləşsin, ona görə ki, bəyimizdən, gəlinimizdən gözəl bir sevgi rəqəsi.
dünyada elə iki dövlət tapmaq olmaz ki, onlar arasındakı münasibətlər Azərbaycan-Türkiyə münasibətləri qədər sarsılmaz və möhkəm olsun. İki dövlət, bir millət olduğumuz, bax elə bu toyda da öz təsdiqini tapmış oldu. Xoşbəxt olsunlar, möhkəm olsunlar. Biz buraya Türkiye'den geldik ve böyle bir güzel abimizi tanıdığımız için çok memnun kaldık. Çocuklarımıza ömrü boyunca mutluluklar diliyoruz. Sizi de tanıdığımıza çok sevindik, kardeş olduk. İki devlet bir millettik. Şimdilik tamamen bir millet olduk. Məndə yaxşı vaxt olar, bugün axşam vaxt olar Çiçəyi taxıb yaxana, əlləri xoşbəxt olar Qurbanım üç qaşına, deyiləm öz başına Mən çox danışıram ki, gəlim sənin xoşuna Buradan sizin qapıya dək, elçilərim düzülər Boya kimi sən köçməsən, toydan sonuna düzələr Buradan sizin qapıya dək, elçilərim düzülər Toya kimi sən köçməsən, toydan sonuna Allah hoş vaxt eləsin Xoş gündənə kədər İşarayı sən əyər Atılıb ortalığa Oynarım sübhə qədər Ay ömrümün ilhamı Evimdə yandır şama Sən toyləni gidirsən Məni danlayır hava Buradan sizin qapıya dək Elçilərim düzülər Toya kimi sən köçməsən Toydan sonra düzələr Buradan sizin qapıya dək Elçilərim düzülər Toya kimi sən köçməsən Toydan sonra düzələr Ayman şanla Bəh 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 Heç olsun Dostlar özünüzü necə hiss eləyirsiniz? Dostlar əla hiss eləyir Əsr oldu ki Ən gözəl günlərdən biridir dostlar üçün. Allah xoşbəxt diləsin. Qobi, sən subaysansa sənin üçün də olsun. Mənə maraqlı, Samirəni necə tanıyırsınız? Samirəni çox əla... Təzik göstərilər tərifləmək üçün. çox əla, həqiqətən. Samirə mənim çox uzun müddətli dostumdur. Həmişə də bizim dostumuz əla olur. İlkər qardaşım da xoş gəlib bizim dostların ailəsinə. Çox şadır. Samirə belə rəfiqədir. Həmişə də belə olub. Doğrudan xoşbəxtliyini görmək istədiyim tək tük qızlardan biridir. İnşallah xoşbəxt olacaq, bilirəm. Bugün bu solda, bu masada əyləşənlər mənim oxuduğum İncəsənət Universitetinin tələbələridir. Çünki onlar mənə çox doğmandılar, yaxındılar, yaxın dostlardılar. Çox sevindirici haldır, özümü çox yaxşı. Çox yaxşı, çox həyəcanlıyam. Miram, dünyanın ən şirin qızısan. Allah səni xoşbəxt eləsin. 9 ildir biz bir yerdə rəfiqəlik eləyirik və çox sevirik. Ailəlikcə Samirəni tanıyırıq və çox sevirəm ki, sevinirəm ki, sevirəm. Həyəcandan bilməm nə deyim. Sevinirəm ki, çünki öz sevdiyi insana ərə gedir. Təbrik eləyirəm onunla, ailəsinlə bərabər. Bu günü biz də gözləyirdik. Xoşbəxtlərin xoşbəxt olsunlar inşallah İlkərlə Samirə. Həqiqətən də özünü bizə sevdirdi, səmimliyi ilə, mehribanlığı ilə. Və onun xoş gününü bölüşmək istədim mən də. Təbrik eləyirəm, üzünə qarşı demək olmasın. xoşbəxt olsunlar İlkər də çox sevdiyimiz dostumuzdur. Samirə Universitetimizin ən şıltaq, ən şirin, ən səmimi qızıydı. Ona görə də o xoşbəxt olmağa layiqdir. Biz də onun şad günündə yığışmışıq. Sağ əli biz subayların başına. Amin. Çox xoşbəxt olsun inşallah. Zülfiyyə xanım. Səni. Sən də tanımadın məni. İndi tanımadın. Samirə mənim ən yaxşı tələbələr. Düzdür, mən çox incidim universitetdə. Dərsə gəlmirdi. Amma işləyirdi də, bilirdim. Amma mən onun özünə məxsusluğunu həmişə dəyərləndirirəm. Bir görüm isti-isti bunun dadı necədir?
burada bir məsəl var. Kebab qanlı, iqit canlı yada düşür. İsti kebab təzə fətir. Doymaq olmur, yenə gətir. Bığlarını arada bir eşib durdu meşəbəy. Gəl bunları yemə ha. Dayıcan bunları, əllərimizə sağlıq olsun. Nasıl olsun? Yaman tələsirsiniz, yəqin ki, qonaqlar artıq gəlib, ona görə belə tələsi işləyirsiniz, hə? İsti-isti verilməlidir. Bəli. Evdə də belə pişirirsiniz, yoxsa necə? Bu ancaq işin belə deyək də sevgisidir, iş sevgisidir. Hə, İş sevgisi. Evdə xanım pişirir, yoxsa? Yox, xanım. Xanım? Bəli. Laf yaxşı. Dayımız yaman işgüzardır. Danışmaqla da heç arası yox da, günay. Bir saniye. Belə olmaz ha. Ay baba, belə olmaz. Yox. Gəlin elə tökə oynayırıq. Bəs bəyimiz hardadır? Deməli. Burada nə ortaya gəlir? Okey, bəyimizi deməli qaçırdıblar. Bəyimizi qaçırdıblar. Ay baba, bəysiz nə toy ola bilər? Sizcə? Heç bir toy ola bilməz. Ona görə bəyin nümayəndəsi hardadır? Gəlsin bura. Gəl bura əzizim. Və mən bura böyük məmuriyyətdə Rəstun bəy, Əhməd bəy, zəhmət olmasa gəlin bura. Deməli, Rəstun müəllim, bəyi oğrayıblar. Deməli, Əhməd bəy, belə bir söhbət var. Bizim elin, obanın belə bir adəti var ki, hər toyda bəyi oğrayırlar. Və bəyi yenidən toya qaytarmaqdan ötürü. Yo, Samirə xanım, elə söhbət yoxdur. Yo, oynamaq biz də bilirik. Elə eləyin ki, bu uşaqların narazı getməsinlər, xahiş edirik. Və, deyirlər ki, hərəsindən gətirək. Çox istəmədilər. Samirə xanım, çox xahiş edirəm, artıq dərəcədə. Bir saniyə, xahiş edirəm. Uşaqların narazı qalmamaqdan ötürü çox xahiş edirəm, onları yola salmaq lazımdır. Şirinliyə elə olmur, o uşağın biz nə qoyu qiyməti var, qiymətsizdir. Arxaya deyəndə, bəli, çəksinlər uşaqları. Gəl, götür. Get uşağı gətirin, buyur. Bir şərtimiz də var, biz istəyirik ki, gəlinimiz rəqs eləsin, bəyimizdən ötür, bəyimizin də xüsusi rəqs olacaq, o şərtdən qaytar. Cızıq zad yoxdur bəyin üstündə, samı qılavmı. Buyurun, bəy sizə təhvil verildi, vay. Elə isansım anlı istəyirdi, buyursunlar. Super, belə işlə beş əsərləşməsin elə yeri gəlmişkən bugünlərin bu toyu ARB kanalının düğün bağı verilişi yəni bu toyu lində alır və gözəl aparıcımız Günay xanım bugün buradadır. Mən istəyirəm mikrofonu ona təqdim edeyim. Qalanı isə məhz onludur. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Buyurun Günay xanım. Çox sağ olun, təşəkkür edirəm sizə və qonaqlara axşamınız xeyir olsun deyirəm. Xoş gəlmişsiniz, toyunuz mübarək olsun deyirəm və bugün ən gözəl sözlər məhz bizim bəyimizin və gəlinimizin ünvanına səslənib və təklif eləyirəm ki, dostlar da heç bir yerə getməsin, indi əlbəttə ki, rəqs eləyəcəyik və ARB televiziyası olaraq hər dəfə toylara əliboş getmirik, sürpriz qonağımızla gedirik. Bugünkü gündə də musiqili qonaqlarımız, ulduz qonaqlarımız əlbəttə ki, bugünkü toya təşrif buyurublar.
Aygün Məmmədli və sizin gürültülü alqışlarınızla. Ay, təşəkkürlər, çox sağ olun. Əzizlərim, xoş gəldiniz. Bəyimizi və gəlinizi təbrik edirik. Allah sizi xoşbəxt eləsin. Böyüklərinizi salamlayırıq. Oğulu qız da olsun. Hazırda bəyimizin atası Əhməd bəyin yanındayım. O da çox həyəcanlıdır, həm də eyni zamanda sevinclidir. İstərdim ki, onun da təbriklərini eşidək. Buyurun, nə arzu edirsiniz bizim gənclərimizə? Şimdi ilk öncə Türkiyədən buraya gəldim. Sizin çox-çox məmnunuz. Arasun abimiz, Bərvanə yengimiz olduğu için çox-çox təşəkkür ediriz. Onlardan çox yani memnun kaldık, iyi bir aileler. Biz buraya düğün yapmaya geldik ve buranın halkını çok sevdik, çok sıcakkanlılar. Yani böyle bir yerde olmaktan da mutluluk duyuyoruz. Evladımız da hayırlısıyla hayırlı mutluluklar dileriz. Sizler de çok ilgilendiğiniz için çok çok teşekkür ederiz. Şu an çok heyecanlıyız. Bugün analar daha çok sevinirler. Hamıdan çok sevinirler. Anacığım siz ne deyirsiniz? Siz ne arzu edirsiniz bizim evlatlara, bizim gençlere? Valla ne diyebilirim? Her şeyin en güzelini, en iyisini diliyorum. Başka bir şey değil. 30 yıldır bugünü bekliyorduk. Çok güzel bir gün. Bu vatanda, bu şehirde, ülkede yaşadığımız, tanıdığımız dostları da çok sevdik. Hepsinden memnun kaldık. Allah razı olsun. Ya zaten demin de dediğim gibi iki devlet, bir millettik. Şu an kardeş olduk, tamamen kardeş olduk, pekiştirdik. Evlatlarımızı bir araya getirmekle tamamen kardeşliğimiz pekişti. İnşallah onların çocuklarıyla daha güzel günler göreceğiz, daha iyi günler göreceğiz. Allah'ım her kişi mutlu etsin. Sizleri de, bizim çocuklarımızı da inşallah. Toylarımızın, hoş günlerimizin, süfrelerimizin şah yemeği, milli mətbəximizin incisi plov da süfrəyə verilməyə hazırdır.
hediyelerimiz bitmir ki bitmir. Budur. Sizin için Yaşar Yusuf. Teşekkür ederim. Heç vaxtı toyda, şadlıq evində bir toya girərkən belə kamerayla nəsində olmuşdu. Yəni biz dostlarımızın toyuna girəndə təbrik edirik. Amma bu dəfə bir verilişdə tanımadığımız insanların toyuna gəlmişik. Və ruhiyyən necədir əsas məsələ? Çox əlayam, çox yaxşıyam. Maşallah, neçə günə daha yaxşıyıq. Bugün biz səni ev yiyəsinə hədiyə olaraq gətirmişik, musiqili qonağımız olaraq. Maraqlıdır, müasir toylarımızda ən xoşuva gələn nədir? Yaxşı toylar keçir, maraqlı toylar keçir. Mən əvvəl daha çox, nə bilim, duağı atırsınız gəlininizin başına. Amma gözəl dualar eşitmək istəyirik sizdən. Və xanımlar, ürəkdən amin deyin, bəlkə bəxtiniz açıldı. Ne deyə bilirim ki? Mutlu olsunlar daim. İstəyənlərdə Rabbim ən gözəlini, ən hayırlısını nasib etsin. Hepiniz ömür boyu mutluluklar. Ne deyim? Qarısınlar, oğullu qızlı olsunlar, xoşbəxt olsunlar, bir ömür boyu mutlu. İlk öncə amma sizi dəstəkləyənləri eşitmək istəyirəm. Bəyimizin anasını dəstəkləyənlər. Aha, gəlinimizin anasını dəstəkləyənlər. Üç deyincə amma. Bir, iki, üç. Subay xanımlar, dəvət eləyirəm hamınızı bu yana. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şeyi qoy bir yana. Qoy, baldızıydım o. Qız, sən niyə belə risk eləyirsən? Baldızı axırdan mı verirlər çörək? O məsələni evdə danışarsın. Biz nə tanırdıq sizi? Sevdasız oturmuşduq. Oğlunuz gəlib sevdaya saldı qızınızı. Al almağa gəlmişik. Şal almağa gəlmişik. Oğlanın adamıyam. Aparmağa gəlmişik. Al almağın vaxtı var. Şal almağın vaxtı var. Oğlanın hər nəysən, aparmağın vaxtı var. Təklif edirəm və dəvət edirəm ki, meydanın mərkəzinə toplaşın. Çünki bugün növbəti musiqili qonağımızı dəvət edəcəm. Hər birimizin sevimlimiz, dostumuz Yaşar Yusuf buyursun Xəzinə Palasda. Axşamınız xeyir olsun, hər kəs salamlayıram. Bəyimizi, gəlinimizi rəydən təbrik edirəm. Təşəkkürlər. Yallı gedirik, əziz dostlar. Hər kəs meydana zəhmət olmalı. Hər kəs buyursun meydana.
içinde bir seni seçtim. Kalbimi sana, ben sana verdim. Güzeller içinde bir seni seçtim. Kalbimi sana, ben sana verdim. Ay bravo! Ay bravo. Atım sol. Yaşar minnettarım. Ben teşekkür ederim. Doğrudan da çok maraqlı fikirdi. Belə bir toyda hansısa proqram veriliş gəlib, çəkiliş eləyib getməyə və təbii ki biz müğənnilərin də borcumuzdur ki gərək sevə-sevə iştirak eləyə. Allah xoşbəxt eləsin. İnşallah. Məsud olun. Da kəsib dadına baxdıq. Bax elə həmişə belə sevib seviləsiniz. Can deyib can eşidəsiniz. Aha! Ay ay sağ ol. İnşallah onda sizin boyunuzda ve gelsin. Gelsin vazalı sedaları ve bu vazalı sedalar altında ve bize gelmesi özellikle. Bəli, biz her zaman kardeş ülke olan Türkiye ile dostluk münasibetlerimizi koruyup saklamışıq. Bugünkü toy da bunun bariz nümunəsidir. Növbəti vağzalın sizin evinizdən gəlsin, əziz tamaşaçılar. Əgər siz də toylarınızı düyün bağında görmək istəyirsinizsə, mütləq ekrandakı əlaqə nömrələri ilə əlaqə saxlayın. Görüşmək ümidilə. Hə, vağzalımız çalındı. Biz gedirik. Gedirik ki, növbəti toyun səsi sizdən gəlsin. Sizin evinizdən gəlsin. Gələk, biz də çəkək. Bax elə o toya qədər. Di salamat qalın, ey!